Hər kəsə salam qızlar, kanalıma və yeni bir videomma xoş gəldiniz. Necəsiniz, niyənirsiz? İnşallah ki, yaxşı olarsınız. Yalan olmasın, bəlkə də artıq 10 neçənci dəfədir ki, bu videonu montaj etməyə çalışıram. Hər dəfə ortaya bir şey girdi, hər dəfə nihada görə yarımçıq saxlamalı oldu. Bir dəfə yoldaşım zəng elədi, bir dəfə bir neçə dəfə bu yerli yersiz gəlib-gedən əsnəmələr İnşallah ki bu dəfə alınar. Ə, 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 əvvəlki videoların bir neçəsində sizlərlə gündəlik olan, ə, demək, produktları al, evə alınan alış-verişi paylaşırdım. Bir müddət idi paylaşmırdım. Yenə də paylaşmaq istəyirəm qızlar. Ə, biz alış-verişimizi gündəlik edirik. Siz necə edirsiniz? Aylıq mı, yoxsa gündəlik mi? Demək, yoldaşım alış-verişin Edib gəlmişdi evə qızlar və mənim içində gözəl bir hədiyyə almışdı. 8 mart 8 marta görə onda videonun sonunda qeyd edəcəm. Nə qeyd etmək istəyirəm qızlar? Alış-veriş demişkən, bilirsiniz ki, bu 1 il daxilində dəhşət dərəcədə süni bir şəkildə qiymət artımı var. Yəni pulla alınan hər bir şey deyimdə, hər bir şey artıq ə, pul verib aldığımız ə, Nə bilim, çorab olsun, taxta olsun, spiçka olsun, nə olur olsun. Qida və yaxud da qeyri-qida məhsulu olsun. Onlar hamısı bilirsiz ki, dəhşət dərəcədə qiymət artıb və yoldaşım işə gələ, evə gələndən bir neçə marketlər açıq olur. Hansı ki, yanımızda rahat market, Bolmarket, Bolmart, bir də Ayxan da 12-yə qədər açıq olur. Mən yoldaşıma hər dəfə deyirəm ki, biraz vaxtını Yəni elə götür ki, Ayxana çatdır özünü. Niyə çatdır özünü, qızlar? İnanın ki, bilmirəm. Əgər yalnızda Bolmart varsa fikir vermisiz, verməmsiz. Bizim yanımızdakı bu Bolmartda mən həmişə bilirsiniz ki, razı olmuşam. Amma indi o qədər naraziyəm, qızlar, təsəvvür eləyin ki, o qədər qiymət artımı var ki, yəni dəhşət də düşünün ki, Ayxana ilə arasında o qədər fərq var. Bir yalan olmasın, 2 manata qədər Arada fərq var. Belə düşünəndə də, yəni biz nazir deyilik, nə bilim milyonçu deyilik belə baxanda. Yəni boş-boşuna da bir də bir məsələ var. Əgər bir marketdə eyni bir şey bir-birindən qiymət baxımından fərqlidirsə, niyə də ucuz olanı, ucuzu ola, satılanı almayaq? Amma biz siz nəyi demək istəyirəm? Yəni insaf da yaxşı şeydir. Mən yoldaşıma deyirəm ki, Bolmartda olan ıı, qiymət artımından vala bəlkə də dövlətin də xəbəri yoxdur. Düşünün başqa marketdə əgər bir yağ 6 manatdsa, Bolmart artıq o yağı 7 manat 50 qəpiyə, nə bilim 8 manata yalan olmasın, plan olmasın. Çünki o özüm də hiss elirəm də. Fərqi özüm də görürəm. Bu dəfə Almarket, Ayxan marketdə nə etmişdik? Alış-verişim Hüseyn. Mən nə qədər desəm də, bilirsiniz, Ayxan market gecə saat 12-yə qədər işləyir də. 12-yə qədər olana qədər yoldaşım çata biləndə oradan alır, çata bilməndə yenə Bolmartdan alır. Yəni başqa çara nədir? Onsuz da alış-veriş evə gərilən məhsulu almalıyıq da. Sadəcə onu qeyd etmək istədim ki, yəni insaf da yaxşı şeydir də, ala bilən ala bilər, bəs ala bilməyən ninəsin. Bu qədər qiymət artımı, yəni nə vaxta kimi? Hələ bəzilər, bəzi marketlər də artığından da artıq qoyurlar qiymətləri, nə isə Allahları bilsin, özləri bilsin, nə deyək vallahi. Allah hər kəsin rousi bərəkətini bol eləsin. Rousini bol eləsin, bərəkətini bol eləsin inşallah. Hər birimizin yoldaşı ıı, hər zaman evinə əli dolu gəlsin, uşaqlarının yanında, ailəsinin yanında qutanmasın. Demək, qızlar, evdə yoldaşımın aldığı toyuğu soyuducuya qoydum, amma öncədən evdə toyuq da var idi. O toyuğu hazırladım. Doğradım, hissələrini yığdım soyuducuya qızartmaq üçün filesinə də kotlet hazırladım. Artıq toyuq, ət, mal əti, quzu əti yeyə bilərəm. Bilirsiniz, hamiləlik dövründə iyrənmişdim, yeyə bilmirdim qızlar, amma indi şükürlər olsun yeyə bilirəm. Ancaq ə, Nihatın, Nihatə başım qarışdığı üçün içli hazırladım, qızartma ə, halını çəkə bilmədim. Çünki ə, Nihat durdu, ona süd, altını falan dəyişdim elədim deyə hazır halını göstərdim qızlar toyuğun filesi ə, soğan qırmızı istiot biraz duz hərəsindən biraz-biraz birdə əlavə elədim kişiniş qəşəng onları birlikdə xırda-xırda blenderdan keçirdim toyuqla soğanı göyərtini də xırda-xırda doğradım zə Mən qızartma zamanı kotletdə artıq neçə illərdir ki, unla istifadə etmirəm. Su ilə qızardıram, qızlar. Necə? Yanma bir qabda su qoyuram. Əlimin ikisini də suya biraz batırım. Əlim nəmli olsun da, yəni ətə vurduğum zaman ət əlimə yapışmasın. Formasını verib qızardıram, çox gözəl olur və ə, demək mən sevirəm toyuq ətindən hazırlanmış kotletin. Əgər indiyə qədər hazırlamamısam isə, burada yadımdan çıxmışdı. Mən normalda içərisinə sarımsaq da əlavə edirəm. Çox dadlı olur. Aha. Əgər indiyə qədər hazırlamamısansa, mütləq hazırlayın qızlar. Çox-çox ləzzətli olur. Hazırladım, yoldaşım evə gələnə qədər mən artıq yemiş oluram, çünki süd verirəm deyə acqala bilmirəm. Mədəm dəhşət üzülür. Ona görə də hazırlamışkən elə dedim, gördüm ki, şu aclığa doğru gedirəm. 2-3 dənəsini yedim. Daha sonra sizə hədiyyəmi göstərmək istəyirəm. E, belə bir şey deyim sizə qızlar, xoşbəxt qadın üçün təbii ki, gündə-gündə hədiyyə lazım deyil, amma özəl günlərdə, gözəl günlərdə hədiyyənin də öz yeri var. O da insanı bir başqa sevindirir. Bu gördüyünüz saat e komplekti dəsti qızlar son dövrlərdə çox ıı, yayılıb, Instagramda səhifələrdə falan da görürdün. Və yoldaşım mənə belə gözəl hədiyyə aldı. Belə deyimdən, mən qızılı çox sevirəm, dəhşət. Şükrəlləhaya, yəni məni qane edəcək dərəcədə ıı, saxt qızıllarım da var. Buq düzdü, qızıl deyil, amma belə deyim qızlar, videoda necə görünürdüsə, realda da elə görünürdü və italyan qızını qızılna oxşurdu. Həqiqətən parlaqlığı falan çox gözəldi. Suya vurulmamaq şərtiylə uzun, uzun müddət istifadə etmək olar. Sahadı da çox bəyəndim. Çeşit olaraq başqa-başqa formalarını, modellərini görə bilərsiniz. Yoldaşım mənə bunu aldı və çox xoşuma gəldi. Çox gözəl idi. Peləcan sağlığını ilə istifadə edim inşallah. Yoldaşımın da Allah canını sağ eləsin, ömrünü uzun eləsin, ruzi bərəkətini bol eləsin də hər birimizin. Biz də içində inşallah. Hər kəsin yoldaşın canı sağ olsun. Mənim həyat yoldaşım da içində. Hər özəl günlərdə də belə gözəl hədiyyələr alsın mənə dediyim kimi əgər bir qadın ailəsində xoşbəxtdirsə, yəni gündə-gündə hədiyyə almağına ehtiyac yoxdur, amma özəl günlərin yeri bir başqadır, qızlar. Qiyməti 60 manatdır. İndi kimsə soruşmaq istəsə, qiymətini də deyim, qızlar, 60 manatdır və model olaraq fərqli modelləri də var. Instagramda mənim qarşıma çıxırdı. Siz də baxa bilərsiniz. Belə. Həm mən də demək ki, keçən dəfə topluluqda ə, yazılı şəkildə təbrik etmişdim. Bir daha sizi təbrik edirəm qızlar. Neçə-neçə gözəl bayramlara çıxaq, neçə gözəl ə, qadınlar günü qeyd edək. Ə, qadın böyük qüvvədir, qadın anadır, bacıdır, həyat yoldaşıdır, dəyərli bir varlıqdır. Ona görə də hər daim ana olaraq, bacı olaraq, həyat yoldaşı olaraq əm gözəl qızlar olaraq hər daim yaxınlarımızdan, əzizlərimizdən sevgi, diqqət, qayğı görək inşallah. Belə keçən dəfə dedim ki, fədakarlıqlarımızdan çox bizə fədakarlıq olunan qadınlardan olaq inşallah. Belə, hər birinizi ürəkdən təbrik edirəm. Yaxşı ki varsınız. Kanalımda qalmağa davam edin. Əgər bu video ilk dəfə kiminsə qarşısına çıxırsa, kanalımı bəyənsəniz, videoları bəyənsəniz, kanalıma abunə olmağı unutmayın. Beləm Sizləri çox sevirəm, bilirəm sizlər də məni çox sevirsiniz. Vaxt tapdıqca e, videolar çəkəcəm qızlar, dediyim kimi. Biraz video çəkirəm, biraz nəhətə qaçıram, biraz nəhətə qaçıram, biraz, biraz video çəkirəm. Eyni zamanda da evin işi-gücü, eyni zamanda da yorulmağım. Nə isə ki, həyat mübarizə tələb eləyir, ona görə də hər birimiz e, işimizi görməliyik. Nə olur olsun, işimiz qadın olaraq, yəni qadın olaraq, kişi olaraq fərqi yoxdur da. Yəni həyat hər bir şeyə qaçaqaçla getsək də yenə də hamısını yoluna qoymalıyıq. Videomun sonuna gəlirəm. İnşallah həvəslə, maraqla izlədiyiniz və sizə də faydalı olan videolarımdan biri olar. İnşallah növbəti vloglarda, videolarda görüşənə qədər özünüzə yaxşı baxın. Hələlik